Tamam. Bu videoda possessive nouns, yani isimlerin İngiliz dilinde yerlik halı hakkında öğrenecek. Önceden kaydettim ki İngiliz dilinde canlı adlarını bildiren isimler ile eşya adlarını bildiren isimlerin yerlik halları farklı üsullarla düzelir. Bu videoda yalnız canlı adlarını bildiren isimlerin yerlik halından bahsedecek. İlk növbədə gəlin görək, biz ismin yerlik halını hansı məqsədlə işlədirik? İsmin yerlik halını isimlər arasında aidiyyat, sahiblik və ya yerlik münasibətini bildirmək üçün işlədirik. Buna gəlin bir neçə nümunə də baxaq. This is Alan, bu Alan'dir. This dog belongs to Alan, bu it Alan'a aiddir. Artıq bu cümlədə gördüyünüz kimi, burada sahiblik, aidiyyat münasibəti var isimlər arasında. Bu münasibəti biz ismi yerlik halda işlətməklə də sadə şəkildə göstərə bilərik. Məsələn üçün, this is Alan's dog. Bu, Alan'ın itidir. Gördüyünüz kimi, bu sonuncu cümlədə biz ismi Alan ismini yerlik halda işlətmişik. Alan'ın iti. Növbəti bir nümunə ola bilər. This is Tom. Bu Tom'dur. Tom has a car. Tom'un maşını var. Yaxud da biz deyə bilərik. This is Tom's car. Bu Tom'un maşınıdır. İndi isə gəlin görək, ingilis dilində simləri yerlik halda işlətmək üçün hansı qrammatik qaydaya əməl olunmalıdır? Bu halda birinci olaraq biz possessing noun, yəni sahib olan ismi işlədirik. Və bu ismin sonuna apostrof s şəkilçisini əlavə edirik. Apostrof s şəkilçisi Azərbaycan dilində sahiblik bildirən ın, in, ın, ün şəkilçisini əvəz edir ingiliscə. Və bu şəkilçidən sonra isə possessed noun, yəni sahib olunan ismi əlavə edirik. Gəlin buna bir neçə nümunədə baxaq. The kids' toys, uşağın oyuncaqları. Gördüyünüz kimi burada the kid sahib olan isimdir. Ona görə sıralamada birinci gəlmişdir və ondan sonra biz apostrof s şəkilçisini əlavə etmişik. Və daha sonra isə sahib olunan ismi, toys ismini əlavə etmişik. Gəlin bir neçə daha nümunəyə baxaq. The girl's tricycle, qızın velosipedi. Alice's mother, Alice'in anası. Grandma's garden, nənənin bağı. Öncəki slaytda biz qeyd etdik ki, ingilis dilində isimləri yerlik halda işlətmək üçün sahib olan ismin sonuna apostrof s şəkilçisi əlavə olunur. Lakin bu qaydaya istisna hal vardır və bu istisna hal sonuna s şəkilçisi əlavə edilməklə cəmlənən isimləri yerlik halda işlətdiyimiz zaman olur. Yəni, hər hansısa bir isim sonuna s əlavə edilməklə cəmlənibsə və biz həmin ismi yerlik halda işlətdiyimiz zaman sözün sonuna apostrof əlavə etsək də, ondan sonra gələn s şəkilçisini əlavə etmirik. Gəlin buna bir neçə nümunədə baxaq. Ladies clothing. Gördüyünüz kimi, ladies sözü sonuna es əlavə edilməklə cəmlənmişdir və biz bunu yerlik halda işlətdiyimiz zaman sözün sonuna yalnız apostrof əlavə etmişik. Ondan sonra s şəkilçisi əlavə etməmişik. Yaxud employees, wages. Employee sözü də sonuna s şəkilçisi əlavə edilməklə cəmlənmişdir və onu yerlik halda işlətdiyimiz zaman yalnız apostrof əlavə etmişik. Ondan sonra s şəkilçisi əlavə etməmişik. Yadınızda saxlayın ki, bu qayda yalnız fonetik səbəbdən tətbiq olunur. Yəni, 2S yanaşı işləndiyi zaman fonetik uyğunluğu pozduğu üçün biz apostrofdan sonraki S-ə ehtiyac duymuruq. Ona görə də yadınızda saxlayın ki, kökündən də cəmlənən isimləri yerlik halda işlətdiyimiz zaman adi qayda tətbiq olunur. Yəni, isimdən sonra apostrof S əlavə olunur. Gəlin buna bir neçə nümunədə baxaq. Men's room. Gördüyünüz kimi men cəmdə işlənmiş isimdir. Lakin o kökündən cəmlənən isimdir. S əlavə edilmədən cəmlənən isimdir. Ona görə də onu
yəlik halda işlətdiyimiz zaman apostrof s əlavə etmişik. Yaxud children's park. Children bir daha cəmdə işlənmiş isimdir. Lakin kökündən cəmlənən isimdir. Sözün sonunda s yoxdur. Ona görə də onu yəlik halda işlətdiyimiz zaman adi qayda tətbiq etmişik. Apostrof s. İndi isə gəlin görək. Cümlədə iki və ya daha çox sahib olan isim olduğu halda apostrof s-i necə işlədə bilərik? Əgər sahib olunan isim sahib olan isimlərə birgə aiddirsə, bu zaman apostrof s yalnız sonuncu sahib olan isimdən sonra əlavə olunur. Məsələn üçün, John and Tom's bedroom. Burada gördüyünüz kimi iki sahib olan isim var, John və Tom. Lakin biz apostrof s-i yalnız sonuncuya, Tom'dan sonra əlavə etmişik. Və səbəb odur ki, bu bedroom, bir yataq otağı, ikisinə birlikdə aiddir. Yəni, həm John'ın otağıdır, həm də Tom'un otağıdır. Amma sahib olunan isim, sahib olan şəxslərə ayrılıqda aid olduqda, bu zaman hər sahib olan isimdən sonra apostrof s əlavə olunur. Məsələn üçün, Tom's and Ashley's school bags. Burada gördüyünüz kimi iki sahib olan isim vardır, Tom və Ashley. Və hər isimdən sonra apostrof s əlavə edilmişdir. Çünki şəkildə də gördüyünüz kimi, Tom'un çantası ayrıdır. Ashley'nin çantası ayrıdır. Yəni, bir çanta ikisinə aid deyil. Hərəsinin öz çantası var. Ona görə, hər sahib olan isimdən sonra apostrof əlavə edilmişdir. Test zamanı. Bu tapşırıqda sizdən tələb olunan verilmiş isimləri düzgün sıralamaq şərti ilə yiyəlik halda işlətməkdir. Bunu etmək üçün 30 saniyəniz var. 30 saniyə sonra növbəti slaytda mən düzgün cavabları göstərəcəyəm. Siz öz cavablarınızı həmin düzgün cavablarla qarşılaşdırıb yoxlaya bilərsiniz. Vaxt bitdi, indi isə gəlin düzgün cavablara baxaq. Grandpa's glasses. The chef's apron. The girl's umbrella. The traveler's map. Susan's house. Jeff's brother. İkinci tapşırıqda sizdən tələb olunan aşağıda verilmiş isimləri yəlik halda işlətməkdir. Bunun üçün 30 saniyəniz var. 30 saniyə sonra növbəti slaytda mən düzgün cavabları göstərəcəyəm. Öz cavablarınızı onlarla qarşılaşdırıb yoxlaya bilərsiniz. Vaxt bitdi, indi isə gəlin ikinci tapşırığa dair düzgün cavablara baxaq. Laura and Megan's parents. Kids' room. Tom's, Joshua's, Matt's cars. Woman's aisle. Brother-in-law's wife. People's opinions. Neighbor's houses. Nəhayət ev tapşırığı zamanı birinci tapşırıq olaraq 10 təkdə olan ismi yiyəlik halda sadə cümlələrdə işlədə bilərsiniz. İkinci tapşırıq olaraq isə 10 cəmdə olan ismi yiyəlik hala çevirib sadə cümlələrdə işlədə bilərsiniz. Öz cavablarınızı
videonun şərhlər hissəsində qeyd edə bilərsiniz və vaxt olduqca mən onları sizin üçün yoxlayaram. Təşəkkür edirəm baxdığınız üçün. Növbəti videoları qaçırmamaq üçün kanala abunə olmayı unutmayın.